Gözəllər gözəli Legion 7 iComp-un təqdimatında. Legion modelini istifadə edənlər bilirlər ki, bu model digərlərindən keyfiyyətinə görə, dözümlülüyünə görə çox fərqlənir. Legion 7 modelində prosesor təsəvvür edin ki, Intel Core Ultra 9-dur. 275 HX, 24 nüvə, 24 axım, 5,4 GHz tezliyi ilə. Operativ yaddaş burada 32 GB-dır. 1 TB M2 sürətli SSD-si var. Bunları təbii ki, istəyə görə dəyişmək mümkündür. Video karta burada RTX 5070 8 GB-dır. Gibrid web kamera, Harman Kardon səs sistemi və həm incə və eyni vaxtda metal korpusla. Soyutma sistemindən söz ola bilməz. Legionların ümumiyyətlə bütün modellərində soyutma sistemi yüksək səviyyədədir. Belə bir notebookun qiyməti təbii ki, ucuz olmayacaq. 3999 manat nəqd alışa Legion 7. 2 ədəd qalıb, iComp-dan gəlib əldə edə bilərsiniz.